Hər bir gənc əskəri öz dəstəmizə qəbul eləyəndə hələ Azərbaycanda milli ordu yox idi. Onun ilk sınağı nə idi? Erməninin kəndinə girib, erməninin darvazasına, ya evinin böyrünə Azərbaycan dilində yazı yazıb qayıtsın. O sınaqdan çıxırdı. O getmədə silahsız gedirdi. Mən bilirdim ki, uzaq başı bir gün qalar orada. Mən onu aşırma kimi almalıyam. Bax, döyüşçülərimiz, bax, belə...